Bugün Azərbaycan xalqının xilaskarı olan mərhum dahi şəxsiyyət, Ulu Öndər Heydar Əliyevin davamçısı, sevilən ölkə başçısı Cənab İlham Əliyevin doğum günüdür. Dövlət başçısının 59 yaşı tamam olur. İlham Heydaroğlu Əliyev 1961-ci il dekabrın 24-də Bakı şəhərində anadan olub. Xidmətləri ilə günü gündən sevilən və uğurlara imza atan şəxsiyyəti bütün dünya tanıdı. Hər il dünyanın hegemon ölkələrinin prezidentləri belə ölkə başçımızı təbrik etdilər. Bugün dövlət başçımızı təbrik edənlər sırasında Avropa ölkəsində İsveçrədə yaşayan və İctimai Nəzarət Koalisiyasının Avropa ölkələrində nümayəndə heyətinin rəhbəri olan Hakan Sarı da yer alıb. Hakan Sarı'nın Ali Baş Komandanımızı təbrik edən video görüntüsünü sizlərə təqdim edirik. Selamlar, sevgilər, saygılar herkese. Ben Avropa ve İsviçre İctimai Nəzarət Koalisiyası rəhbəri Hakan Sarı olaraktan teşkilatımızın bütün nümayəndələrinin adına Cənab Prezidentimiz Sayın İlham Aliyev'in 24 dekabr doğum günü münasebetiyle tebrik ediyoruz. Ali Başkomandanımıza bu şerefli yolda uzun ömür, can sağlığı ve işlerinde başarının devamını diliyorum. Doğum gününüz kutlu olsun. İyi ki varsınız. İyi ki doğdunuz. Yaşasın Azerbaycan. Yaşasın Sayın Prezidentimiz İlham Aliyev. Karabağ Azerbaycan'dır.